Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün Füzuli və Cəbrayıl rayonlarına səfər ediblər. Dövlətimizin başçısı və birinci xanım Füzuli rayonunda Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun tikintisi ilə tanış olublar. Cəbrayıl rayonunda Horadiz Ağbənd dəmir yolu xəttinin Sultanlı stansiyasının və Azərenerji Açıq Səhmdar Cəmiyyətinin 330-110 kilovoltluq Cəbrayıl enerji qovşağının təməl qoyma mərasimində iştirak ediblər.